Salamlar, bugünkü mövzumuz ərimə və bəlkim olacaq. Ərimə və bəlkim mövzunu bizdən deyən dostumuz istəmişdi. Onu gördüm, mən dedim bu mövzu haqqında bir dənə video hazırlayayım. Həmçinin sizə və həmin dostumuza yardımcı olmuş olaram. İndi isə mövzumuza keçək. Ərimə və bəlkimə. Metallar da xüsusi bir ərimə istiliyinə malikdir. Ərimə temperaturuna daha doğrusu. Yəni metallar da əriyə bilər, amma müəyyən bir temperaturda. Metallar demək olar ki, çətin əriyən metallar daha çox üstün təşkil edir. Amma asan əriyən metallar da var. Burada yazılanlar isə ümumi haqqında danışacağam. Ya əlbəttə metallar əriyir, düzdür, amma bizim bildiyimiz kimi dondurma kimi ərimir də. Bir neçə ərələri var, 1100 olanlar var ki, dərəcədə əriyirlər. 1100 dərəcədə 1000 yaxud 100 daha az dərəcələr əriyənlər də var. Yəni bunlar bu belə temperaturlarda əriyirlər. Hər hansı bir maddənin bərk haldan maye hala keçməsi prosesinə ərimə deyilir. Məsələn, buzun suya çevrilməsinin özü əriməyə bir misaldır. Burada gördüyünüz kimi bu cədvəldə, A cədvəlində ərməyə bir misal göstərilmişdir. Ərimə sxemidir. Niyə ərimə sxemidir? Bu dəqiqə izah edeyim. Çünki burada gördüyünüz kimi mənfi, mənfi 5-dir. Mənfi 5-dən 0-a gəlibdir. Gördüyünüz kimi A-dan B-yə. B-dən C-yə burada sabit qalır temperatur və sonradan artır. A-da maye buz halında olur. Maye buz halında olmuş olur. Aqreqat halı buz olur. Yəni bərk halda. A-dan B-yə gəldikcə yavaş-yavaş əriyir, yavaş-yavaş əriməyə doğru gedir. B-C-də, B-C xəttində olan da ərimiş olur və C-D-də tam maye halında olur. Və buradan lav yuxarı getdikcə qaz halına falan dönüşə bilir. Burada da bizə deyir ki, qrafikdən göründüyü kimi bu müəyyən müddət mənfi 5 dərəcə temperaturdan 0 ərimə temperaturuna qədər qızır. Qrafikin AB hissəsini yəni göstərir. 0-dan 0 temperatur isə ərimə başlayır. Buradan ərimə başlayır. Bu da ərimə sayılır. Yəni BC hissəsi. Və buz tam əriyənə qədər davam edir. Buz tam əriyəndə də CD hissəsində maye halda olur. Deməli, burada CD hissəsində olanda buzun molekullar sıx yerləşdiyindən bunlar elə bir CD hissəsində olur. C-dən D-yə keçmək üzrə olanda bunun molekulları sərbəstləşir. Yəni, nizamlı bir hərəkətə malik olmurlar. Xaotik hərəkət edirlər və mayeyə dönüşürlər. Mayeyə dönüşəndə isə elə bir enerjisi bunların temperatur sabit qalanda enerji də sabit qalır. Temperatur artdıqda enerji də həmçinin artır. Burada nə deyir? Məsələn, müxtəlif maddələrlə aparılan çoxsaylı təcrübələrdən aşkar edilmişdir ki, hər bir kristal maddə yalnız özünə məxsus müəyyən bir temperaturda əriyir. Baxın, mən dedim ki, metalların, hər bir təkcə metal yox, bütün maddələrin hərəsinin özünün xüsusi ərimə temperaturu var. Deyir, bax, cədvəl 3.2. 3.2 cədvəldə budur. Məsələn, hidrogen mənfi 259 dərəcədə əriyir. Sonra oksigen mənfi 219 dərəcədə əriyir. Gördüyünüz kimi burada Wolfram ən çətin əriyən metaldır. 3387 dərəcədə əriyir. Bunları əzbərləməyə ehtiyac yoxdur, çünki bunlar bizə testlər zamanı özləri verəcəkdir. Kristal maddənin əridiyi temperatur ərimə temperaturu adlanır. Yəni, hər hansı bir maddənin, məsələn, suyu götürək. Suyun aqreqat halları buz, maye, qaz. Bərk maye, qaz aqreqat halları. Bərk maye, qaz. Bərkdən maye keçəndə, maye keçdiyi temperatur. Nə vaxt ki, bərkdən maye keçir, bu onun ərimə temperaturu adlanır. Buzun da ərimə temperaturu sıfırdır. Yəni, buz sıfır dərəcə olan kimi maye çevrilir. Mayeni müəyyən temperatura qədər soyutduqda o bərk hala keçir. Yəni, eyni formada
Mayeni 0 dereceye getirəndə o buza 0 keçən kimi, yəni aşağı düşən kimi buza çevrilir. Maddənin maye halından bərk hala keçilməsi, bərkimə və ya kristallaşma adlanır. Mayenin bərkliyi temperatur, bərkimə temperatur adlanır. Yəni suyun, su bildiyimiz suyun buz halına keçməsi, bərkimə və ya kristallaşma adlanır. Mayenin həmin suyun nə vaxt ki buza çevrildiyi temperatur onun bərkimə temperaturu adlanır. Belə maddənin bərkimə temperaturu onun ərimə temperaturuna bərabərdir. Aha. Nə vaxt əriyir? Məsələn, buz nə vaxt əriyirsə, maye də həmin vaxtda donur. Buz nə vaxt maye çevrilirsə, maye də həmin vaxtda həmin temperaturda bərkə çevrilir. Demək, burada da bu sıfırdır. Yəni sıfır dərəcə onda bərk maddədə buz sıfır dərəcədə maye çevrilir. Maye sıfır dərəcədə buza çevrilir. Aha, bu bizim suallarımız gəlir. Araşdırma 2. Soyuducunun buz dolabına qoyulan suyun temperatur zaman qrafiki verilmişdir. Aha, AB hissəsi nəyi təsvir edir? AB hissəsi elə bir AB hissəsi. Aha. Buradan bura gələndə bu maye halları. Maye halının aşağı doğru yavaş-yavaş kristallaşmağa doğru gedir. BC hissəsi hansı prosesə uyğundur? BC hissəsi artıq kristallaşmağa doğru gedir və kristallaşır C hissəsində. CD hissəsində artıq tam kristallaşmış formada tam kristallaşmış olur. Ərimə nədir? Nə ilə denir? Sxemi iş fərqinə çəkin və nöqtələrin yerinə uyğun tərifləri yazın. Ərimə nədir? Maddənin bərk haldan maye hala keçməsinə ərimə deyilir. Ərimə temperaturu nədir? Mayenin bərk haldan maye hala keçdiyi temperatur ərimə temperaturu deyilir. Bərkimə temperaturu maddənin bərkimə temperaturu odur ki, belə bir maddənin maye haldan bərk hala keçdiyi temperatur onun bərkimə temperaturu adlanır. Öyrəndiklərinizi yoxlayın. Birinci sual. Şəkili iş vərəqində çəkin və uyğunluğu oxlarla göstərin. Bizdən yəqin ki, bunların su, yaxud buz, yaxud buzlu su olduğunu hansını yazmaq lazımdır. Onlar soruşur. Aha, burada AB səsində buz halda olacaq. Buz halda. BC-də buzlu su olacaq. BC-də buzlu su. Çünki artıq əriməyə doğru gedir. CD-də artıq su olacaq, DE-də su olacaq, EF-də buzlu su olacaq yenə, FK-də isə buz halında olacaq. Bu da bizim olduğu birinci sualımız, öyrəndiklərinizi yoxlayın. İkinci sual, ərimə prosesində maddəyə verilən istilik miqdarı nəyə sərf olunur? Mayəyə verilən istilik miqdarı onun əriməsinə sərf olunur. Onun elə bir ona verilən istilik miqdarı həmin bərk maddəni əridir. Üçüncü, qış aylarında donmağa qarşısını almaq üçün piyada və avtomobil yollarına duz səpilməsini yəqin ki, dəfələrlə müşahidə etmişsiniz. Bu hadisənin səbəbini fiziki nöqtəyi nəzərdən necə izah edərdiniz? Yolların sürüşü, biz bilirik ki, buz sürüşkən bir maddədir. Yəni, buzun buz həyatı təhlükədə yaşada bilir bəzən avtomobillərin falan sürüşməsinə səbəb olur. Bu zaman duz, yerə duz əlavə edirlər ki, yəni həmin buzun sürüşməsinin qarşısını almaq üçün də duz əlavə edirlər. Çünki onun elə bir duz əlavə edəndə buzun üzərində duz örtür deyə onun sürüşməsinin qarşısını ala bilir. Bu zamanda onun həyatı təhlükəsinin qarşısı alınır. Bu da oldu bizim üçüncü sualımız. Mövzumuz bu qədər idi. İnşallah təhsil çəkənlərə nəsə bir izah eləmiş ola bilərəm. Nəsə bir kömək eləsəm mənim üçün çox yaxşı olar. Əgər videomu bəyəndiniz, aşağıdan videonu like etməyi, kanalıma abunə olub, şərh yazmağı unutmayın. 1000 abunə yolunda mənə dəstəkləməyi xahiş edirəm. Unutmayın. Hələlik dostlar, özünüzə yaxşı baxın. Sağ olun.